Bugün Azərbaycan şeirinin ən görkəmli nümayəndələrindən biri Bəxtiyar Vahabzadənin sənətinin işığına toplaşmışıq. Burada Bəxtiyar Vahabzadədən o qədər danışmaq olar ki, o qədər, yəni sözün əsl mənasında xalq şairidir, vətəndaşdır, əsl vətəndaşdır. Onun hər bir şeiri bir əskər kimi vətənin keşiyində durur. Onun hər bir şeiri insanların ürəyinə yol tapır. Elə şeirləri var ki, siz burada oxuduğunuz şeirlər vətənpərvərlik mövzusundadır daha çox. Onun anaya, vətənə, övlada, ana məhəbbətinə aid o qədər gözəl şeirlər var ki, deməli, Bəxtiyar Vahabzadə Azərbaycan poeziyasında öz görkəmli yerini tutmuşdur. Onun əsərləri 70-dən çox kitabı nəşr olunmuşdur. Əsərləri müxtəlif dünya dillərinə tərcümə olunmuşdur. Həm də eyni zamanda Bəxtiyar Vahabzadə alim idi. O, deməli, həm müəllim idi, alim idi, dərs deyirdi, onun monoqrafiyaları var, gözəl əsərləri var. Yəni, Bəxtiyar Vahabzadəni mən inanmıram ki, sevməyən, onun şeirlərinin sehrinə düşməyən insan olsun. İnşallah ki, siz də yəqin ki, yavaş-yavaş bunları öyrənəcəksiniz, oxuyacaqsınız və həmin o sehirdən siz də bir qədər görmüş, dadmış olacaqsınız. Bəxtiyar Vahabzadə, Azərbaycan oğluyam. Azərbaycan oğluyam, oda Allah sanmışam. Anam torpaq, atam od. Mən oddan yaranmışam. Od kimi istiqanlı, sel tək dəliqanlıyam. Həyat qədər qədiməm, torpaq qədər şanlıyam. Od kimi yandıranam, su kimi söndürənəm. Məni yandırsalar da, suda batırsalar da, yenə mənəm. Köküm üstə bitmişəm, şöhrətim var, şanım var. Mənim gələcəkdə öz əhli peymanım var. Azərbaycan oğluyam, at belində doğuldum. Zamanı qazanında neçə dəfə dağ oldum. Mənim damarlarımda gür sellər çağlamış, anam cəngilər üstə məni qundaqlamışdır. Azərbaycan oğluyam, 1000 ildir, öz adımın keşiyində durmuşam. Silahım olmayanda nifrətimi barıt tək qəlbimdə doldurmuşam. Hünər göstərməyincə adsız yaşamışam mən. Dədəm Qorqud ad verdi mənə öz hünərindən. Yoluma nur çiləyən, qoluma qüvvət. Eşqim ustadım oldu, adım doğdu hünərdən, hünərim adım oldu. Azərbaycan oğluyam, yaşım adımdan qədim, heç kəsin toyuğuna ömrümdə kiş demədim. Kimsənin torpağında gözüm yox, bilsin aləm, torpağımda bir çədək, kimsəyə də vermərəm. Mən bir qədim mahnıyam, xallarım əlvan-əlvan, musiqi Qarabağdır, sözlərim isə Naxçıvan. Bu torpaqda yaranmış, Koroğlunun cəngisi, Qıratın üzəngisi. Özünə vurulmadım, sevinc də görmüşəm mən. Sistəm də, dərd də, qəm də. Sabirin göz yaşıyla özümə gülməmişəm də. Çənli beldən düşəli, cığırları dağılıb, geniş yollar salmışam. Çənli beldən də ucaq, dağlara uçalmışam. Uçalsam da günbə-gün, dünənki son zirvəyə bugün yenə az dedim. Tarixin kölgəsində dalgalanan millətin sabahı olmaz dedim. Neylək ki, zamanın uğursuz yollarında ikiyə bölünmüşəm. İki başlı, bir qəlbli, bir bədənə dönmüşəm. Həm Təbriz, həm Bakıdır, Məkkəm, Mədinəm mənim. Pasportsuz yaşar bugün, iki vətəni olan Azər oğlum, qafarım əlim. Balaş, biz ikimiz də bir ananın oğluyuq. Biz ki, Azər oğluyuq. Hər ikimiz əzəldən bir arzunun quluyuq. Elimiz də bir bizim, dilimiz də bir bizim. Vətənimiz bir bizim, dünənimiz bir bizim. Olmuşuq bir vətəndə, biz bugün başqa-başqa. Bizim talilərimiz bəslən üçün başqa-başqa. Öz məskənim, öz eşqim daim məndən öndədir. Azərbaycan bayrağı başımın üstündədir. Əqidəmin, eşqimin, qanımın rəngi bayraq. Bütün arzularımın
qızıl sərəngi bayraq. Hər şeydən bu dünyada şərəf uca, şan Ananın uca. ürəyində arzular Zamanların yollarında mən ki səni tutmuşam, daim başından uca. Arzu doğdu arzudan. Dedi, balama qurban, kəhər atlar, qulunlar. Balam nə vaxt dil anlar? Uşaq dil də anladı, dil açdı, ana dedi. Ana, hər dərdim bala, gəlsin bu cana dedi. Üzünə güldü cahan, arzu doğdu arzudan. Ana dedi, bəs açaq, balam ayağa açacaq. Bala ayaq da açdı, küçədə gəzdi, qaçdı. Ana qəlbi sığmadı fərəhindən göylərə. Hər bala addımına əhsən dedi, min kərə. Bala dərsdən də gəldi. Deməyin ki, ananın arzuları gödəldi. Bala məktəb bitirdi, ali məktəbə girdi. Ananın arzuları yenə də tükənmədi. Ah, bircə tez balamın toyunu görüm dedi. Arzudan arzu doğdu, o qurtardı, bu doğdu. Ana bir vaxt gördü ki, ömrü axıra yetmiş. Arzuların odunda öz ömrünü əritmiş. Ah, yenə də ananın arzuları bitmədi. Bu arzular, ananın